Salam dostlar, bugün hər kəsin tanıdığı kəkotu bitkisi haqqında məlumat vermək istəyirəm. Həm herbalizmdə, həm də aromaterapiyada istifadə olunan kəkotu bitkisi latınca adı Thymus vulgaris deyilir və dünyada 300-ə yaxın növü var. Ərazilərimizdə də, Qarabağ ərazilərimizdə qatmaqla 50-60 növü mövcuddur. Bu növlər arasında fərq bitkimizin maddələri arasında olan az-çox dəyişimlər hesab olunur. Bir də ətrinə görə fərqlənir. Bitkimizin tərkib maddələrinə ilk öncə nəzər salaq. Tərkib maddələri hansı birləşmələrdən ibarətdir? Demək, 1-5% arası uçucu yağ birləşmələri mövcuddur. Eterik yağlar var. Bitkimizin əsas maddəsi timol və karvakrol maddəsi hesab olunur. Bunlar uçucu o eterik yağ birləşmələridir. Bundan əlavə çimin, terpinin, kanfer, linolol, limonen, sineol, geranoil, karvakrol metileter və timol metileter yağ birləşmələri təşkil edir. Bitkimizin tərkibində əlavə olaraq 9-10% arası tanin birləşmələri də vardır. Demək, bunlardan hansıları saya bilərik? Rozmarin asidi, darçın asidi və kofe asidi. Bunları saya bilərik və bitkimiz təbii asid birləşmələri sayəsində maddələrindən də görünür ki, damar açıcı asidik bir bitkidir. Asidik bitkilər qan sulandırıcı və damar açıcı özəllikləri olur. Maddələrindən artıq bu görünür. Yenə fenol karbonik asidlərdən ferula asidi, kumarin asidi və kofe asidini saymaq olar. Karbonhidratlardan hansıları saymaq olar? 5-10% arası olmaqla iksilozlar, glikozlar, arabinozlar, galaktozlar ən önəmliləridir. Flavonlardan isə timonin, timusin, salvigenin, kirsimartin saymaq olar və bu maddələrin müxtəlif birləşmələri vardır. Beləliklə, flavonoidlərdən luteolin, 7 glikozid birləşməsi, apigenin 7 glikozid birləşmələri də vardır. Bitkimizin insan orqanizminə hansı təsirləri vardır? Bunu aydınlaşdırmaq üçün klinik araşdırmalara baxmalıyıq. Klinik araşdırmalarda hansı problemlərdə sağaldıcı təsir göstərmişdir? Hansı faydaları ilə önə çıxmışdır, onları nəzərdən keçirək. Beləliklə, 7783 akut bronxit problemi olan insanlar üzərində Berlin şəhərində klinik araşdırmalar gedir. Akut bronxit xəstələri 2 qrupa ayrılır. Birinci qrupa kəkotu, cuha kökü, divar sarmaşığı ekstraktı qarışımından təbii dərmanlar verilir. İkinci qrupa kimyəvi dərmanlar verilir və bu test nəticəsində təbii dərmanlar verilən qrupda nəfəs problemi olan insanların problemləri bir çoxunda həddən artıq yüngülləşmə, yaxşılaşma gözə çarpır. Tam sağalma olmasa da kimyəvi dərmanlara nisbətən çox yaxşı nəticələr əldə olunur. Demək, Pakistanda aparılan bir araşdırma var. Bitkimizin əsas maddəsi, timol maddəsi üzərində araşdırma gedir. Təzyiq salıcı olaraq təsdiqlənir, öz təsdiqini tapır. Bir çox həkimlərin, həkim və həkim qrupu tərəfindən aparılan araşdırmalar var. Bunların adlarını sadalamaq istəyirəm, həkim və həkim qruplarının. Brasseur, Frönlich, Janssen həkim qrupu tərəfindən, Thomas, Van den Broek, Lemli, Reiter Brand tərəfindən aparılan araşdırmalarda, laboratoriya araşdırmalarında, xəstələr üzərində olan araşdırmalarda bitkimizin hansı təsirləri qeyd olunmuşdur. Beləliklə, dediyim kimi, kəkotu 3 bitki ilə qarışımı bronxit xəstələr üzərində yaxşı nəticə vermişdir. Bundan əlavə qıcıqlı öskürək, boğmaca, bakteriyalara qarşı, virus və göbələk əleyhinə
təsirləri bilinmişdir. Ağız-boğaz iltihablanması, həzimsizlik, şişkinlik, bağırsaq göbələklərinə qarşı istifadə oluna biləcəyi bəyan edilmişdir. Kəşotu yağı isə antibiotik hesab olunur. Virustatik, virus öldürücü olaraq bilinir və antimikozit göbələk əleyhinə, göbələk yox edici olaraq öz təsdiqini tapmışdır. Xalq arasında hansı təsirləri var, əsas hansı problemlərdə istifadə olunur, ona da nəzər salaq. Boğmaca, bronxit, öskürək, asma, sinusit, soyuq dəymə, nəfəs yolları narahatçılıqlarına qarşı bitkimiz xalq arasında istifadə olunur. Eyni zamanda mədə bağırsaq problemlərinə qarşı, ağciyər, böyrəklərin və idrar yolları iltihablanmasına qarşı, diş əti, ağız içi, udlaq iltihablanmalarına qarşı, iltihablanmaları və yaralarına qarşı istifadə olunur. Bundan əlavə bitkimiz vanlı olaraq da qəbul olunur. Herbalizmdə hansı problemlərdə kəkotu vannası qəbul olunmalıdır? Halsızlıq, yorğunluq, təlaş, gərginlik, stres, əsəbilik əleyhinə bitkimizin vannası qəbul olunur. Onun da qaydasını videomuzun sonunda necə vanna qəbul eləmək olar bu problemlərə qarşı, onu da qeyd edəcəm. Kəkotu çayının hazırlanma qaydası 2 çay qaşığı kəkotu çiçək, gövdə və yarpaqları qarışıq halda bir stəkana əlavə olunur. Üzərinə qaynar su tökülür, 5-10 dəqiqə gözlədikdən sonra süzülür, içilir. Və qeyd edim ki, kəkotu bitkisinin əsas maddələri eterik yağlardan ibarət olduğu üçün qətiyyən günəş qarşısında qurutmaq olmaz, kölgədə qurutmaq lazımdır bu bitkimizi. Ona görə bunu diqqətə alın, tərkib maddələrini qorumaq məqsədi ilə günəşdən, günəş altında qurutmadan qətiyyən çəkinir. Ümumiyyətcə, dərman bitkilərinin yarpaq, çiçək nəzərdə tutulubsa dəmləmələri qətiyyən günəş altında qalmamalıdır, günəş altında qurudulmamalıdır. Günəş altında sadəcə köklər qurudula bilər. Bitkinin yarpaq və çiçəkləri, hansı bitki olur olsun herbalizmdə, günəş altında qətiyyən saxlanılmamalıdır və hələ-hələ əsas maddələr eterik yağlardan ibarətdirsə, tamamilə kölgədə qurudulmalıdır. Vanna qəbulu necə olmalıdır? Kəkotu bitkisinin az öncə sadaladığım problemlərə qarşı vannası necə qəbul olunmalıdır, onu da nəzərinizə çatdırım. Demək, 150 qram kəkotu 1 litr qaynar suda dəmlənir 10-15 dəqiqə. 38-44 dərəcəlik bir vanna, belə deyək də, su ilə dolu vannaya əlavə olunur, süzülür. Demək, 20-45 dəqiqə arası vannada dinlənilir. Heç bir sabun, şampun istifadə olunmur. Vannadan çıxaraq sadəcə qurulanmaq bəs eləyir. Vanna qəbulu həqiqətən də çox sakitləşdirici, nevroloji problemlərdə yaxşı təsir edici effekti qeyd olunmuşdur. Çox sağ olun diqqətinizə görə, məqsədim maarifləndirmək və təbiətimizin dəyərli bitkilərini tanıtmaqdır dostlar.